əslında e, hakimiyyət narahat olduğu tərəfə hücum eləyir. Narahat olduğu tərəfə hücum eləyir. Əslində son Laçın-Kəlbəcər səfərində təkcə 92-93-cü il hakimiyyəti haqqında danışmamışdı Prezident Əliyev. Həm də ad çəkmədən bizim də buslanımıza e, daş atmışdı və demişdi ki, biz harda lazım bilirik, orada dayanırıq və e, kim əsəbləşirsə keçsin, su içsin. O bilavasət mənim ünvanıma deyilmiş ifadə idi. Mən e, narahat deyiləm bundan. Mən hesab elirəm ki, Azərbaycanda siyasi qüvvələr bir-birini anlamağa bacarmalıdılar. İctidar müxalifət bir-birin ünvanına dediyi sözləri həzm etməyi bacarmalıdır. Mən bir dəfə də olsun heç kəsin şəxsiyyətinə, e, ləqətinə toxunan ifadə istifadə etməmişəm. Mənim dediyim iradlar Azərbaycanla bağlıdır. Mənim mübarizəm kiməsə qarşı deyil. Mənim mübarizəm Azərbaycan uğurundadır. Azərbaycan üçün problem olacaqsa, bu problemi hakimiyyət yaradacaqsa, Mən öz mövqeyimi yenə də ifadə edəcəm. Yenə də bildirəcəm. Hakimiyyətin e, mənim üzərimə kampaniya təşkil etməsindən də qətiyyətlə narahat, qəti narahat deyilirəm. Əslində e, hakimiyyət bu davranışı ilə e, müxalifətin ünvanını göstərir. Hakimiyyət e, kimdən narahat olduğunu nümayiş etdirir və e, illərlə danışmayan adamlar, illərlə susan adı deputatlar, əgər sıraya düzülüblərsə, əgər e, bu hücumda rol almağa Belə bir təşəbbüs göstərirlərsə mən nə deyə bilərəm. Jirovski hücum eləndə hamısı susurdu. Jirovski hücum eləndə prezident Əliyevə dövlətimizi müdafiə edən mən olmuşam. Onda hamı bunların ağzına sualıb danışmışlar. İndi mənə qarşı komanda gəlib. Özdə bu çox maraqlı bir hadisə var, səmi çıxam. Bunun bir e, verbal bir e, ilahi əlaməti də var. Bu hücumun başında Yapın e, sırasından Binəqədi rayon təşkilatının sədri durmuşdu. Məşhur video görüntünün müəllifi. Qarma. Allah təala çox <laughs> karmadı belə. Allah təala bu e, adama yerini göstərtdi və başa saldı ki, adam böhtan atmaz, adam yalan danışmaz. Özü də ki, çox kobud, çox tərbiyəsiz ifadələr gəlirdi Yapın Binəqədi rayon təşkilatından. Bu e, Bu indi demək istəmirəm adına ayıb bilirəm. Bu layiq olmayan hərəkətlə məşğul olmaqla bu adam e, sübut elədi ki, Yeni Azərbaycan Partiyası məf ərəfəsindədir. Görün bunlar Heydər Əliyevin heykəlinin altında, İlham Əliyevin şəklinin qarşısında görün nə işlərlə məşğuldudlar. Biz deyəndə ki, Yeni Azərbaycan Partiyası e, deqradasiyə uğrayıb, aşınıb, e, bizi e, topa tuturlar, bizə e, üstümüzə gəlirlər. Baxın da, bunların rayon təşkilatının sədrləri kimlərdir? Mirələmovu gördük də hamımız. Bunlar hamısı, e, mən bilirdim ki, bu layihədə əksəriyyəti e, bu işlə məşğuldurlar, deyirdim bunu üstörtülü şəkildə. İndi bir daha aydın şəkildə sübut olundu ki, bu adamlar e, bir qismi son dərəcə əxlaqsızdılar. Son dərəcə əxlaqsızlıqla məşğuldular. Ölkədə işsizliyin olması, ölkədə iqtisadiyyatın çökməsi, ölkədə ə mənəviyyətin pozulması, ailələrin dağılması, ölkədən beyin köçünün olması, ölkənin iqtisadi, intellektual baxımdan geri qalmasının kökündə bax bu adamların kabinetlərdə bu işlə məşğul olması durub. Siz elə bilirsiz ki, görüntüsü yayılan adamlar bundan artıqdır, bu köyüş ordan artıqdır, qətiyən. Əksəriyyəti bu işlə məşğuldur. Əksəriyyəti əxlaqsızdır. Əksəriyyəti mənəviyyatsızdır. İndi bu bunların mənəviyyatsızlığı bir tərəfə, görün baxın partiyanın mənəviyyatsızlığına baxın. Partiya qeyd edir ki, dərhal Bu güya 30 20 30 iyun tarixində vəzifəsindən kənara çıxdırıldı. Amma bu dünənləri mənə Yafa Binəqədi rayon təşkilatının sədri kimi hücum eləyirdi. Hücumun başında dururdu. Trollar orusuna idarə elirdi, rəhbərlik elirdi. Tapşırığı almışdı prezident administrasiyasından və ya başqa yerlərdən. Necə oldu bu bir gün içində partiyadan çıxarıldı? Necə oldu bu partiyadan kənara çıxdırıldı? İndi Tağa Əhmədov Yasamal rayon təşkilatının sədridir. Özü dedi ki, mən 3 milyon rüşvət aparıb vermişəm. Aldı bu oyundaki rüşvət qırdı. O Sabadı rayon təşkilatının sədrini uzaqlaşdırıblar, o keçmiş rektor. Komissiyada parlamentdə oturan adam bunu səsi sonağı çıxdı ki, guya hansısa qıza telefon hədiyyə eləmək üçün başqa niyyətlərlə. Onun da haqqında bir qalmaqallı məsələ vardı. Bunların xətası rayon təşkilatı, bu vəziyyətdə Mirəliyev, onun Şəhrli Əli. Bunun da indi e, Binəqədi rayon təşkilatı görün Bakıda üzə çıxan 4 dənə rayon təşkilatı böyük, hər hansı rayon təşkilatlarının sədrləri görünən kökdədir. Bu adamlar sub-liderdildilər. Sub-lider İlham Əliyev idi, rayonda təmsil edən siyasi baxımdan liderdi Göyüşov. Göyüşov təsadüfi adam deyil ki, rayon təşkilatının sədridir bu adam. Yəni bu qədər aşınmış rayon təşkilatı hökumətlə bu vəziyyətdədir, parlamentdə bu vəziyyətdədir, onların administrasiyası da bu vəziyyətdədir. Bu təsadüfi deyil ki, bu qanuni uyğunluqdur ki, bu hadisələr ard-arda -arda ortaya çıxır. Bunlar e, indi qoy mənim e, millin nöqteyi nazardan millətimi müdafiə etməsinə qarşı çıxış eləməsinlər, öz partiya yoldaşlarının hərəkətinə qiymət versinlər, əxlaqsızlığı izah eləsinlər. Allah təala hər şeyi ifşa edəndir. Hələ biz bu ifşaları çox görəcəyik. Hələ biz başqa rayon təşkilatlarından, hələ deputatlardan, hələ hökumət nümayəndələrindən bizim qulağlarımız çox şey eşidəcək. Yəni bu hakimiyyət, bax bu partiyanı söykənən bu hakimiyyət Bu partiyadan çıxan deputatlığa namizətlər görüm mənim üstümə kim gəlir? Binəqədi rayon təşkilatının, Xətay rayon təşkilatının Səbailiyə samal və digər rayon təşkilatlarının məclisdə idarə heyətində təsdiq elədiyi siyahı ilə parlamentə soxulmuş adamlar mənim üstümə gəlir. Parlamentdə sən həmin Göyüşovdan mandat almışsan, namizəd olmaq üçün sən mənə nə irad bildirə bilərsən? Əgər bu nəxlaqsızlığınızı, abruzu qısın, sakit dayanım. Farağat durum var. Yəni bu yeni Azərbaycan partiyasının Azərbaycanda hakim siyasi qüvvənin əxlaqını və yaxud da ki, əxlaqsızlığını nümayiş etdirən bariz nümunədir. Sirəcündən mənim üstümə gəblər. Əlcəyə çırpmışam sıfatları ilə. Onların içərisində haqqımda bəyanat verən, hökumətin içərisində, administrasiyanın içərisində özünə hörmət edən bir adam varsa, əyilsin, o əlcəyi qaldırsın yerdən. Gəlsin debata mən onlara başa salım ki, ölkədə İndi düzgün, kimdi yanlış? Yəni olmaz bu cürə. Yəni bu qədər biyahbırçı hakimiyyət komandası, bu qədər ədəbsiz hakimiyyət komandası bəlkə də dünya dövlətləri tarixində belə şey yoxdur. Belə şey, belə bir nümunə olmayıb. Yəni siz indi Avropa, Amerikada yaşayırsınız. Avropada balaca bir qalmaqal olanda bu hansısa bir hadisə ilə bağlı siyasi qüvvə istifa verir, gedir. Bu yaxınlarda İsveçin baş naziri namizədliyini Keri götürdü. Daha namizə baş nazir olmayacağı ilə bağlı bəyanat verdi. Səbəbi bilirsiz nədir? İpoteka kreditlərinin faizinin qaldırılmasını təklif eləmişdi. Yaponiyanın liberal demokrat partiyasından olan baş naziri Sagə öz namizədliyini vermir. Niyə? Koronavirusla bağlı mübarizədə hökumət xalqa narazı saldığına görə. A bunların haqqında tomtom, cilcild seriallar var. Bunlar hələ Azərbaycan xalqına Hakimiyyət e, yürütmək isteyirlər, hakimiyyətində olmaq iddiasını irəli sürürlər. Bu belə, yəni bu dərəcədə qırmızı, bu dərəcədə mənəviyyətdən uzaq siyasi qərarları bəlkə də dünya siyasi tarixi bilmir. Dərhal partiyadan açıqlama gəldi ki, 30 iyundan bu vəzifəsindən kənara çəhdirilib. Bu vəzifəsindən kənara çəhdirildisə, Binəqədi rayon təşkilatının o troll ordusu mənim üstümə gələndə niyə bu başdı idi? Niyə o heyəlin qarşısında, heykəlin qarşısında şəkil çəkdirib yayırdı? Əgənə yəni, bax Sevinc xanım. Bu Allah Taala bu hakimiyyəti hələ çox urvaddan salacaq. Bunu hamı bilsin. Allahdan gizli ol gizlin olmayan, bəndədən də gizli olmayacaq heç vaxt. Düz olmaq lazımdır. Gördünüz? Mən düz deyirəm, Allah məni qorudu. Allah məni qorudu. Mənim müslümə haqsız gələn adamı ifşa elədi. Mən başa düşə bilmərəm, o adam ailəsinin üzünə necə baxır? O adam qızının gəlinin həyat yoldaşının üzünə necə baxır? Bilirsiniz də Miraləmov nə dedi? Miraləmov dedi ki, mənim arvadım dedi ki, şeytanlara lənət olsun. A bunlar şeytanla niyə dostluq elə ki, şeytan bunları yoldan çıxardı? Hə? Kimdir o şeytan? Şeytan deyəndə kimini azad edurlar bunlar? Niyə bunlar Allah yolunda yox, şeytanın yolunda olmalıdırlar ki, şeytan da bunları çaşdırsın. O Göyüşov adam arasında necə çıxacaq bundan sonra? Arvad qızının gəlininin, nə bilim arvadının o kifayətləqlərlənin ictimaiyyətin gözünə necə baxıram? O tərbiyəsiz, o axlaqsız. Hə? Yəni bu adamlar, bu adamlar anlamadılar ki, yəni bu hamıya görkdü ha. Hakimiyyətin ən yüksək qatından bizim özümüz üçün dərslidir bu. Xalqı aldatmaq, xalqa yalan satmaq, əyri yolda olmaq, bax bu aqibətə gətirib çıxardır. Pis işlə məşğul olmaq, xalqın başının kəsilməsində iştirak etmək, Allah tərəfindən müxtəlif formalarda cəzalandırılır və cəzalandırılacaq. Bu elə-belə söz deyil. Bu baxımdan mən şadam ki, şadam ki, biz yavaş-yavaş Yeni Azərbaycan Partiyasını yeni tərəflərdən tanımağa başlamışıq. Yeni tərəflərdən də tanıma davam eləyəcəyik. Çünki bu hakimiyyət bizi darıxmağa qoymur, seriallar çəkir. Buların kadrları o qədər əxlaqsızlaşıblar ki, o qədər şeytanlaşıblar ki, bunların dürüst dişini mən misal üçün sadalaya bilmirəm. İndi bu partiyanın özləri siz demişə mənə üstümə gəlirlər. Əgəlib nə deyəcəksiniz? Də De, sündümün özmir Ələmov, sizin dostunuz Göyüşov. Sizin namizədliyinizi bu adamlar təsdiq edirlər. Siz nədən danışırsınız? Özünüzdəki bir sıra hallarda bu at paltarından çıxmısınız. Nədən danışa bilərsiz? Nədən söz deyə bilərsiniz? Əgər mənə qarşı iradəniz varsa, mənə qarşı dedikləmə qarşı bir E, Nəysə, aksalqometrim qoya bırsan, mən debatı açıram. Gəlin deputatlara demişəm, xəbər göndərmişəm. Əgər bunların ləyaqəti varsa, üzlərlə çırpdığım o əlcəyi qaldırsınlar yerlərindən. Hər gün onların üzünə əlcəy çırpacağam mən. Hər gün. Puşkin Dantesin bilirdi ki, öldürəcək o e, duelant məşhur Dantesin. Bilərək önə-önə getdi o ölmə. Şair bildi ki, kişi kimi getdi o dueldan, e, o cür istedadlı adam məhf oldu. Bular O şairdə olan ləyaqətin mində biri yoxdur, e. Mində biri yoxdur ki, bunlar özləri nə deyirsəndənə otağa görə, o kresloya görə hər şey udmağa hazırdlar. Yalandır dillərindədir. Bu bildizdə sonra açıqlama verdi bu Göyüşov. Açıqlama verdi ki, mən deyirəm ki, sizə gələn zəngləri qaytardım. İndi adam deyə bilmir ki, bəs o görənlər nə idi? Ayıb olsun, ayıb olsun. <laughs> hə, bunlar hamısı belədir, yalançıdırlar. Yox, tamam, sonra dedik tam deyirsən xarici dək qüvvələrin işidir də. Yəni o orada dedik. Bəli. Dedir, Yaxşı da. ki, bunu demədi ki, radikal müxalifətli şeydir, bədəli alıyır. <laughs> Əlbəttə, sizdən ə. sözlər çıxır. Mən hələ də fikrimə Mirəlimovun sehrli Əli ifadəsində qalıb. Mənə elə gəlir ki, Sevinç, ha, mən bilirdim ki, bu la əksəriyyətə əyiləcdir, amma ruçno tormozu olduğunu bilmirdim. Bunlar əksəriyyət ruçno tormozdur. <laughs> Mənə elə gəlir ki, ə, çıxış yoludur ki, gərək Əvam Əliyev ya bir qərar versin ki, yapın iclaslarında, yaxud nə bilim, Heydər Əliyevin portreti olan yerlərdə masturbatsiya məqadğandır. Çünki başqa çıxış yolu yoxdur. Biz A, bu ifşa. Əslində hətta bu masturbantlar basın bası və partiyanın xəbərləri yoxdur. Masturbantla <laughs> bla bla <-hək> şey eləyirdim. <sevirəti. gülüyor> Hər halda həqiqətən ə, Azərbaycanda mənəgə Comedy Channel yoxdurma deyə, Comedy Channel-a ehtiyac da yoxdur çünki gördüklərimiz gözümüz qarşısında ə, əlbəttə ki, ə, özü bir komediya aləminə səyahətdir. Ə <gülüyor> <gülüyor>